tamaşaçılar vaxt itirmədən böyük məmnuniyyətlə qonağımızı təqdim edək ki, daha sonra söhbətimizə başlayacaq. Qonağımız Mədəniyyət və Turizm Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin əməkdaşı Ramil Abbəkirovdur. Sabahınız xeyir olsun, Ramil. Xoş gəlmisiniz. Və elə həmkarım da vuruladığı kimi Azərbaycanımızda turizm sahəsinə xüsusi diqqət və qayğı göstərilir. Turizm potensialından, turizm imkanlarından istifadə edərək bu sahənin inkişafı üçün bir çox işlər görülür və təbii ki, bu görülən işlərdən də beynəlxalq əməkdaşlığı xüsusilə vurğulamaq lazımdır və istərdik ki, son belə deyək, yekunlaşan və həyata keçirilən bu Twinning layihəsi barədə də tamaşaçılarımıza ətraflı məlumat verək ki, bu layihənin yaranma zərurəti, həyata keçirilməsi və özündə nəyi ehtiva edirdi? Buyurun. İlk növbədə Mədəniyyət Turizm Nazirliyi adından bizi bura dəvət etdiyinizə görə təşəkkürümü bildirəm. Öz adımdan da təşəkkürümü bildirəm. Çünki həftəni belə xoş başlamağa imkan yaratdınız. Bu qeyd etdiyiniz Twinning layihəsi deməli Avropa İttifaqı və İtaliyanın Mədəniyyət Nazirliyi ilə birgə əməkdaşlıq şəraitində həyata keçirilmişdir. Ümumiyyətcə qeyd etmək lazımdır ki, Azərbaycan həm təşkilatlarla, həm ölkələrlə əməkdaşlığa çox böyük önəm verir. Burada həm bir çox sahələrdə birgə proqramlar, birgə layihələr qeyd etmək olar. Mədəniyyətlər arası dialoq sahəsində çox önəmli bir platforma var ki, onu da layihədən əvvəl bunu da qeyd etmək məncə çox zəruridir. Bu Bakı prosesidir ki, bu il artıq 2018-ci ildə bu prosesin 10 illiyi qeyd olunur. Bildiyiniz kimi 2008-ci ildə Cənab Prezident İlham Əliyev tərəfindən əsası qoyulmuş. Mədəniyyətin isə təşkilatçısı olduğu bu proses artıq 10 ildir ki davam edir. Və bu proses çərçivəsində Mədəniyyətlər Arası Dialoq Forumu fəaliyyət göstərir hər 2 ildən bir və bu platforma bizim üçün müxtəlif təşkilatlarla əməkdaşlıq etməyə imkan yaradır. Bu Mədəniyyətlər Arası Dialoq Forumunun əsas tərəfdaşlarından biri, bir neçəsini mən sadalayım. Bu UNESCO-dır, misal üçün bu Beynəlxalq Millətlərin Ümumdünya Turizm Təşkilatıdır, bu ISESCO-dır. Gördüyünüz kimi müxtəlif regional Avropa Şurasıdır. Və bu baxımdan bizim üçün bu proses bir çox imkanlar yaradır. Eyni zamanda biz qlobal platforma kimi mədəniyyətlər arasında dialoqun inkişafında, bunun davamlılığında bir rol oynayırıq. Bu həmçinin keçən il çox önəmli bir iki hadisə olmuşdu. Birincisi, deməli, Beynəlxalq Millətlər Təşkilatının Antonio Guterres'in çıxışında bu qeyd olunmuşdur və eyni zamanda ilin sonunda, dekabr ayında Beynəlxalq Millətlər Təşkilatı qətnamə qəbul etmişdir. Harada ki, mədəniyyətlər arası dialoq forumunu ən önəmli qlobal platform, bu sahədə ən önəmli qlobal platforma kimi bu qətnamədə qeyd olunmuşdur. Twinning layihəsi də çox önəmli layihə idi. Yenicə yekunlaşıbdır, ona görə artıq demək olar idi. 2016-cı ildə başlamışdır, fevral ayında. Biz deməli, bu layihənin icrası üçün Avropa İttifaqından maliyyə dəstəyini cəlb etməyi bacarmışdıq. Bu 1,2 milyon avro civarında məbləğ. Bu o deməkdir ki, layihə çərçivəsində bütün fəaliyyətlər, bütün əsas işlər büdcədən kənar vəsait əsasında həyata keçirilmişdir. Bəli. Deməli, 2016-cı ildə bir neçə bizə təklif irəli sürülmüşdür layihənin icrası üçün. Biz İtaliyanın təklifini seçmişdik. Bu da ki, fikrimizcə çox uğurlu seçim olmuş. Çünki İtaliya mədəniyyət sahəsində, mədəniyyətin idarə etməsi sahəsində çox böyük təcrübəyə malikdir. Bunun birinci səbəbi. İkinci səbəbi isə İtaliyanlar bizimlə çox yaxındılar. Həm ruhən, həm dünya görüşü baxımından. Ona görə işləmək onlarla demək olar ki, zövq idi. Ramil müəllim, bax, qeyd etdiniz ki, 2016-cı ildən etibarən layihəyə start verilmişdi. İstərik faydaları haqqında, müsbət cəhətləri haqqında da danışarsınız ki, bu 2 il ərzində hansı dəyişikliklər oldu? Və gələcəkdə əlbəttə ki, yəqin ki, faydasını da görəcəyik. Bəli. Deməli, layihənin əsas məqsədi mədəniyyətin idarə etmə, mədəni irsin və mədəniyyətin ümumi olaraq idarə etmə sahəsində yeni təcrübələrin, dünyada ən irəlidə gedən təcrübələrin əldə olunması idi. Və bu 2 il ərzində ilk növbədə bir çox təlimlər baş tutmuşdur. Ondan artıq müxtəlif sahəyə uyğun mədəniyyət sahəsinin işçiləri üçün təlimlər. Bundan əlavə, deməli, İtaliyaya bir neçə təcrübə səfəri baş tutmuşdur.
mədəniyyət sahəsinin yenə işçiləri üçün, mədəniyyət turizm nazirliyinin işçiləri üçün. Və bundan da əlavə ən əsas odur ki, mədəniyyət sahəsinin idarə etməsi konsepsiyaları, konsepsiya layihələri hazırlanmışdır. Ona yaxın böyük sənəd layihəsidir. Və bunlar bizim müxtəlif sahələri, bizim Azərbaycanda olan yalnız mədəniyyətə yaxın olan müxtəlif sahələri misal kimi gətirmək olar ki, misal üçün mədəniyyət sahəsində vergilərin ödəməsi baxımından. Vergilər bir çox təcrübəyə baxanda bir çox ölkələrdə mədəniyyət sahəsində fəaliyyət göstərən təşkilatlar üçün vergi sadələşmələri var. Və biz bunun da layihə çərçivəsində layihəsini hazırlamışıq ki, gələcək yaxın zamanda artıq müzakirəyə çıxarıb müəyyən dəyişiklikləri edib bu layihənin bəhrəsini görmək mümkün olacaq. Yəni layihənin əsas məqsədi Avropa təcrübəsindən yararlanaraq həmin o təcrübəni Azərbaycanımızda, Azərbaycanda tətbiq etməkdir. Bəli. Və bu il həyata keçirilən, yəni artıq yekunlaşan bu layihənin əsas mövzusu, yəni qabarıq şəkildə daha çox hansı istiqamətə belə deyək üstünlük verildi? Ən son biz seçdiyimiz fəaliyyət, deməli bir neçə dediyim kimi konsept baxımından fəaliyyətlər olmuşdu. Ən son fəaliyyət isə deməli, bildiyiniz kimi 2016-cı ildə cənab prezident İlham Əliyevin sərəncamı ilə Mədəniyyət Turizm Nazirliyinin yerli idarə etməsində dəyişikliklər baş vermişdi. Bu ilk yəni öncə hər rayonun öz mədəniyyət turizm şöbə tabiçilik əsasında fəaliyyət göstərirdi, amma 2016-cı il sərəncamına əsasən 2017-ci ildən başlayaraq regional idarələr yarandı. 15 regional idarə və Bakı idarəsi və bu layihənin başlanğıcı ilə üst-üstə düşdü və biz belə bir seçim etdik ki, bu regional idarələr üçün inteqrasiyalı inkişaf planını yazaq. Çünki bu idarələr çox yenidir, bunların fəaliyyəti yeni başlayır və bunlar üçün belə bir sənədin mövcudluğu onlar üçün çox dəstək ola bilər. Və biz ilk növbədə İsmayıllı regional idarəsi üçün belə bir inteqrasiyalı plan hazırladıq. İsmayıllı regional idarəsi yalnız İsmayıllı deyil, bu həm Qəbələ, Ağdaş, Qobustan və Şamaxı və İsmayıllıdır. Bundan əlavə biz Şəmkir regional idarəsi üçün və Lənkəran idarəsi üçün belə bir planları hazırladıq. Bu planlar da çox geniş, özündə çox geniş mövzulara toxunur, çox maraqlı planlardır. Biz artıq sayt da yaratmışıq, son bağlanış mərasimində saatda keçirdik və o saytda bu açıq formada qoyulub, yəni orada təqdim olunubdur. Bəli. Rami mənim, bir qədər öncə Twinning layihəsi haqqında danışarkən mövzunun, əsas mövzunun mədəniyyətlərarası dialoq olduğunu qeyd edirək. Yəni, bu baxımdan İtaliya ilə əməkdaşlığa daha çox üstünlük verdiyinizi qeyd etdiniz. Bax, bəs digər ölkələrlə, əlbəttə ki, biz bilirik ki, dünyanın turizm mərkəzləri var ki, onlar artıq özləri Azərbaycanla əməkdaşlığa can atırlar. İstərdik digər elə bax, ölkələr haqqında da danışaq. Bəli, biz çox böyük sayda ölkələrlə biz əməkdaşlıq edirik. Misal üçün, 2000 bu ayın əvvəlində ITF sərgisi açılmışdır və burada müxtəlif ölkələr, 100-ə yaxın ölkə öz stendlərini qoymuşdu və eyni zamanda Beynəlxalq Millətlər Təşkilatının, Ümumdünya Turizm Təşkilatının baş katibi cənab Pololi Kaşvili, o da qonaq olmuşdu, gəlmişdi və açılış mərasimində iştirak etmişdi. Və bu da imkan yaradır ki, biz müxtəlif ölkələrlə, müxtəlif təşkilatlarla həm hökumət səviyyəsində, eyni zamanda şirkətlər səviyyəsində əməkdaşlıq göstərək. Çünki bu çox önəmli bir məsələdir. Ölkələr səviyyəsində yaxşı əlaqələr əsasdır. Bundan sonra şirkətlər, turizm şirkətləri, fərdlər fəaliyyət göstərməlidir və onlar artıq birgə əməkdaşlıq qurmalıdır. Və biz bunun üçün əsas yaradırıq. Misal üçün, bir çox viza sadələşməsi prosesləri gedir. Asan viza son illər fəaliyyət göstərir və biz müxtəlif ölkələrlə danışıqlar aparırıq. Məsəl üçün, Avropa İttifaqı ölkələri ilə müxtəlif sazişlər əsasında biz danışıqlar aparırıq və yeni sazişlərin imzalanması üçün biz əməkdaşlıq edirik. Yəni, gələcəkdə, indi gələcək planlar üçün, yəni, əgər bu il Twinning layihəsi üzrə İtaliyanı yəni, seçilmişdirsə əməkdaşlıq üzrə, gələcəkdə, bax, bu layihənin həyata keçirildikdə nə düşünürsünüz, hansı ölkələrə belə deyək?
Çox maraqlı sualdır. Biz hələ ki düşünürük. Bu çox çox maraqlı sualdır, çünki müxtəlif ölkələrin müxtəlif təcrübələri mövcuddur. İtalyan komandasının müsbət cəhəti o idi ki, onlar bizdən əvvəl həm Gürcüstanda da belə bir oxşar layihə etmişdilər və onların regional məsələlərdən artıq məlumatı var idi. Biz ona görə bu bir səbəblərdən seçdik. Bundan sonra digər ölkələr olsun. Hələ də ümid edirik ki, ən doğru seçim olacaq. Çalışacağıq, çalışacağıq. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun, Ramin müəllim. Siz sağ olun. Vaxt ayırıb studiyamıza gəldiniz və gerçəkləşən bu maraqlı layihə barədə də sizi izləyən bütün tamaşaçılarımızı məlumatlandırdınız və işlərinizdə də uğurlar arzuluyuruq. Sizə hər zaman yeni layihələrlə, maraqlı işlərlə sizi studiyamıza gözləyirik. Təşəkkür edirik. Bir daha minnətdarıq. Hörmətli izləyicilərimiz, bir daha qeyd edək ki, qonağımız Mədəniyyət və Turizm Nazirliyinin Beynəlxalq Əməkdaşlıq Şöbəsinin əməkdaşı Ramil Abbəkirov idi. Bir daha minnətdarlığımızı bildirir. Proqramımız da davam edir. Qısardan sonra yenidən birlikdəyik.